Amerika Birləşmiş Ştatlarının məşhur The Time dərgisi sensasiyon məlumat yayıb. Bu məlumat İran prezidenti rəisinin faciəvi ölümü ilə bağlı yeni suallar yaradır. Xatırladaq ki, İslam İnqilabının Keşikçiləri Korpusu sosial şəbəkədəki rəsmi səhifəsində helikopter qəzasına işarət edərək Azərbaycanı İsrail ilə birlikdə sui-qəsd törətməkdə şübhəli şəxs kimi təqdim edib və Azərbaycanı təhdid etmişdi. Stat. Əgər bu isbat olunsa, sizin üçün çox ağır olacaq. Statın sonu. Qərbin ən nüfuzlu nəşirlərindən olan The Times-da gedən İran prezidentinin ölümü ilə bağlı suallar adlı məqalənin girişində isə yazır. Mayın 19-unda İran prezidenti İbrahim rəisini daşıyan helikopter itkin düşən zaman ilkin məlumatlarda deyilirdi ki, göyərtəsində 2 cangüdən olmaqla 9 sərnişin olub. Amma qəzada ölənlərin qalıqları tapıldıqdan sonra cəsədlərin sayı 8-ə düşdü. 4 gün sonra sosial şəbəkədəki paylaşımda 2 mühafizəçinin sirri üzə çıxdı. Cavad Mehrabi İbrahim rəisinin anım mərasimində peşman bir halda göründü. Mətbuat bildirir ki, son anda sağ qalan cangüdənin rəhbəri Mehdi Musəvi onu prezidentin helikopterindən kənarlaşdırıb və həmin gün hərəkət edən digər 2 konvoya yollayıb. Emin Musəvi qəzada öləndən sonra isə onun atası İran Dövlət Televiziyasına açıqlama verib. O, oğlunun bu səfərdən qayıtmayacağını bildiyini bildirib. Səfərdən bir gün əvvəl o bizi ziyarət etdi deyə ata kamera qarşısında deyib. O sağollaşdı və maşınına mindi, amma geri qayıtdı və 20 dəqiqədə bizimlə bir yerdə qaldı. Sonra getdi, lakin qısa bir yoldan sonra yenidən qayıtdı və bizimlə daha 10 dəqiqə vaxt keçirdi. Oğlum 3-cü dəfə bizimlə sağollaşanda anasını öpdü, sonra əyilib anasının ayağından da öpdü. Məni öpdü, sonra əyilib mənim də ayaqlarımdan öpdü. O zaman onun gedəcəyini və bir daha geri dönməyəcəyini bilirdim. Bir daha görüşməyəcəyimizi bilirdim, deyə ata vurğulayıb. Qeyd edək ki, Mehdi Musəvi İran prezidenti İbrahim rəisinin təhlükəsizliyi xidmətinin rəhbəri olub. Onun belə bir davranış sərgiləməsi təsadüf ola bilərmi? Bu davranış ondan xəbər verir ki, Mehdi Musəvi sui-qəsd təhlükəsindən xəbərdar olub. Bu suala konkret cavab vermək isə çətindir. Ancaq bu olay bir daha baş verən qəzanın İranın daxilindən qaynaqlandığını deməyə ciddi əsaslar verir.